Herkese salam, kanalıma hoş geldiniz. Bugün sizinle çok güzel ev şəraitinde mağazalarda satılan tortlardan hiç de seçilmeyecek derecede güzel tort resepti ve dekoru paylaşacağım. Torta başlamazdan önce tortun dekorlarını hazırlayırız. Ben bir gün önceden hazırlayıram. Burada pul kisesi hazırlayıram. Videonu sürətləndirilmiş rejime koyduğuma göre sizlerden özür istəyirəm. Çünkü hakikaten de video çok uzun olur. Ona göre hem size yorucu olmasın diye, hem de mənim montajlamaq asan da olsun diye sürətlənmə rejimine koyuram. Bu şekilde, yani pul kisesi necə olur? Yani yəqin ki, hər birinizin təsəvvüründə var. Mən də elə təsəvvür edim. Hazırladım, yani qara rəngdə, içində də saxta, yani doğru olmayan pul koydum. Bu isə pul kisəsinin bağlanan hissəsi. Nazik kəsirəm və üzərinə də balaca yumru ağ şəkər xəmirindən qoyuram. Onu da üzərini qızılı tozla bəzəyirəm, yəni qızılı toz vururam üzünə. Və beləcə tam pul kisəsinə bənzəyir. Burada isə qol saatını hazırlayıram. Qol saatının qulpu və yumru hissəsini panta və ya hər hansısa bir şirənin qapağı ilə kəsib hazırlamışdım. Bu şəkildə hazırlayıram. Yəqin ki, artıq sözə ehtiyac yoxdur. İzləsəz daha yaxşı olar. Hər bir detalı birləşdirirəm. Saatın aksesuarlarını, yəni qulpunu, bağlanan hissəsini qızılı rəngdə edirəm. Daha gözəl olur və daha oxşayır saata. Bu şəkildə rəqəmləri markerlə yazdım. Onsuz da bu yeyilmir. Və mütləq su ilə yapışdırmaq lazımdır və su ilə yapışdırdıqdan sonra toxunmaq olmaz. Gözləyirik ki, qurusun. Başlayıram tortumu hazırlamağa. Biskvitlərin reseptinin linkini videonun altında qeyd edərəm, resepti də yazacağam. Kojlarımı bölürəm, sirofla isladıram. Adi qatlaşdırılmış süd və su qarışımından ibarət olan sirofdur. Tortun arası oreolu olacaq. Oreoları doğrarım və başlayıram tortumu yığmağa. Kremlərin reseptini də videonun altında qeyd edəcəm. İnanın ki, çox istərdim ki, hamısını sizlərlə daha ətraflı, daha geniş şəkildə bölüşüm. Sadəcə olaraq həm çox uzun olmasın video, həm də montajlamaq çox çətin olur. Bu şəkildə kremlərin reseptini videonun altında qeyd edəcəm. Tortun iç görüntüsü, ikinci qatdan sonra oreolu hissə. Oreoların üzərindən də bişmiş qatlaşdırılmış süd əlavə etdim. Karamel də əlavə etmək olar. Yenə də kremləyirəm və tortumu tamamlayıram.
Tortun üzerine de kremləyirəm və tam qapamıram, yəni tam səliqəli şəkildə kremləmirəm. Elə belə də soyuducuya qoyuram, özünü tutur tam 2-3 saat. İki-üç saatdan sonra ağ krem şanti ilə kənarlarını səliqəli formada qapayıram. Beləcə artıq qapadım, tam səliqəli və üzərinə şokolad glazuru kənarlarından ilk öncə axıdıram, daha sonra hər tərəfinə glazur edirəm. Glazurun da reseptini paylaşmışam, yenə videonun altında resepti yazacağım. Tortun kənarı üçün qeyd edim ki, glazur tökdükdən sonra o dəqiqə tortun kənarını çərçivəyə almaq olmaz. Belə etdikdə, yəni glazur hələ bərkimədiyi üçün sizin çərçivəyə aldığınız krem ağırlıq edib sürüşə bilər. Biraz gözləmək lazımdır. Bu şəkildə adi krem torbasına başlığı keçirtdim. Kremi doldururam içinə və başlayıram kənarlarını çərçivəyə almaq. Dedim ki, glazur tökdükdən sonra o dəqiqə tortun kənarını çərçivəyə almaq olmaz. Belə etdikdə, yəni glazur hələ bərkimədiyi üçün sizin çərçivəyə aldığınız krem ağırlıq edib sürüşə bilər. Biraz gözləmək lazımdır. Bu şəkildə adi krem torbasına başlığı keçirtdim. Kremi doldururam içinə və başlayıram kənarlarını çərçivəyə almaq. Kremin üzərindən isə ağ şokolad, qara şokolad, ulduzlar və digər detallarla bəzədim. Və artıq tort hazır oldu. Üzərinə Happy Birthday sözlərini yazdım. Bir də onları uzun şəkildə çəkmək istəmədim. Və pul kisəsi və saatı tortun aşağısından yerləşdirirəm. Üzərinə yerləşmədi. Əslində, əvvəldən üzərinə qoymağı nəzərdə tutmuşdum, amma olsun, belə də gözəl göründü. Belə, bugünkü videom bu qədər. Sizlər üçün yeni bir tort ideyası paylaşdım. Siz də sevdikləriniz üçün, qardaşınız, yoldaşınız üçün belə bir tort hazırlaya bilərsiniz. Bu da tortumun iç görüntüsü, kəsilmiş forması. Bugünlük məndən bu qədər. Yeni-yeni videolarla görüşənə qəmanət olun. Bəyənməyi unutmayın.